Herkese salam dostlar. Bu benim pişiğimin kanalıdır. Burada böyle pişiklerimi kanal açmışam. Pişikler hakkında bir bilgiler vesaire. Bu benim küçük pişiğim. Bu ise benim ikinci pişiğimdir. Bu benim üçüncü, bu da benim ikinci pişiğimdir. Anaları da bunların başka da kardeşleri bazıları eləyibdir. Da var balalar da başka ama onlar qonşu gilin həyətində. Onları göstərə bilmirəm. Burada onları yemək üçün qabları onlar yiyiblər. Təmizləyirəm. Bu mənim ən sevimli pişiyimdir. Göstərəm, bunlar bacı qardaşlar. Bacı qardaş yəni. İkisi oğlandır, yəni qardaş-qardaşadılar. İkisi fərqli yaşdadılar. İkisi eyni vaxtda doğulmuşdular. Yəni 6 aydan sonra doğuldu bu. Mənim ən sevimli şirin pişiyim. Çox xoşlarına gəlirəm. Onların da oynadıram da. Sevirəm, hər şey edirəm mənim pişiklərimə. Yəni pişiklərimə ad qoymuşam. Bunun adı Oreo'dur. Ağlı qaralı olduğum üçün ilk ağlı qaralı pişiyim. Bunun adı isə xallıdır. Burası da böyle bir xal olduğuna görə. İstəsəz adlarını dəyişdirə bilərəm. Amma məncə adları yaraşıbdır bir-birlərinə. Gözlərin rəngləri çox xoşuma gəlir əsasən də. Sən də gəl baxın bura. Sən də gözün rənglərinə baxsınlar. Aşkım. Gəl gözün rənginə baxacaqlar. Bir neçə nəfər soruşubdu məndən. Pişiyinin gözlərinin rəngi nədir? Mən də bu arada pişiyin quyruğuna belə oynayıram. Bəzənlər dalaşırlar, oynayırlar, hər bir şey edirlər. Amma mən hələ də ikisini çox xoşlayıram. Mənim şirin pişiklərimdir. İkisi hal-hazırda pırxır edərək qalıb. İkisi də çox şirindir. Bu cür formada bir də göstərim xallımı. Başqa bir məlumat istəyənlər varsa, valideyni görmək istəyən varsa, valideyni görə bilərsiniz. Amma ki, o bir bacı qardaşlarını görə bilməyəcəksiniz. Təəssüf ki. Çünki onları qonşudan gətirə bilmirik. Qonşu da bizim yaxınımızdır. Amma ki, gətirə bilmirik yenə də. Hər iki bunlarla oynayıram. Hər səhər məktəbə getməmişdən qabaq görüşürəm. İndi yeməyi yeyirlər. Belə. Bu mənim ən minnoş pişiyim. Heç birisini irgənmirəm. İkisi də